Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Bari'il halâigi ecma'in. Ba'isil enbiya'i vel mursalin. Hâlig-i semavati vel erazin. Summes salatu ve selamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gâsimi Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve âlihi tayyibine tahirinel ma'sumin ve la'natullahi ala e'adâihim ecma'in minel âne ila qiyâmi yevmiddin. Allah'ın təklifi ki, insan üçün yazılıb, bəzi alimlər deyirlər, bunlar Allah'ın şallağıdır. İnsaniyyət karvanı ki gedir, bu təkliflər insanı o karvana aparıb çatdırmaq üçündür. Allahın əhkamı, Allahın hökümləri bir növ Allahın şallağı da vurur insana ki, insan hərəkət eləsin, insanı hərəkətə gətirmək üçün və insanın hərəkəti kamala tərəf olmalıdır. Bu əhkam, bu hökümlər İnsanı kamala tərəf hərəkət elətdirmək üçün təyin olunub. Namazdır, orucdur, halaldır, haramdır. Şəri təkliflərin zahirinə baxanda ola bilər insan nəyisə başa düşməsin, insana nəsə çatmasın. Və mümkündür insan o təkliflərin zahirinə baxanda baxsın, görsün ki, Allah insanı zəhmətə salmaq istəyir. Allah insana əziyyətə salmaq istəyir. Və o təkliflərin zahirindən insan zəhmət görə bilər, əziyyət görə bilər. Səhər, sübh namaz qılmaq lazımdır. Zahirinə insan baxanda, bəli, əziyyət görə bilər. Səhər, sübh oyanmaq, namaz qılmaq, zəhmətli görsənə bilər insan üçün. İstidir, oruz tutmaq lazım olur insan, Allah vacib eləyir. Saatlarla insan ac qalmalıdır. Bunların hamısının zahirinə baxanda, bəli, insan əziyyət görə bilər. Necə şallağın zahirinə baxanda əzabdır, zahiri əzabdır, əziyyətdir. Əhkamın da zahiri o cürdür, o hökümlərin də zahiri o cürdür. Amma batini xalis rəhmətdir. Batini ona görə xalis rəhmətdir ki, çünki insanı öz həqiqətinə aparıb çıxardır. İnsanı Allaha tərəf aparır, öz fitrətinə tərəf insanı aparır. Qurani kərimdə Allah buyurur, və innəhə ləkəbirətun illə ələl xaşiin. Buyurur, həqiqətən də namaz hər adam üçün asan deyil. Kimə asandır? Buyurur, onlar ki, itaətkardırlar Allah qarşısında. Namaz itaət eləyənlərdən başqa hamıya ağırdır. Amma o insan ki, ruhu Allah qarşısında itaətə hazırdır, o vəziyyətə gəlib çatıb, onlar üçün namaz rahatdır, onlar üçün asandır. Ondan başqalarına namaz ağır gəlir. Amma o ki, namazın batininə baxır, o batinindəki rəhməti görür, o insan üçün namaz yüngüldür, namaz rahatdır. Peyğəmbər buyurur, namaz mənim gözümün işığıdır. Namaz, mən hər nədən doysam da buyurun, namaz qılmaqdan doymuram. Mən namaz qılmaqla aramlıq tapıram. Mən namaz qılmaqla rahatlıq tapıram. Peyğəmbər namaz qılmayan vaxtına rahat olurdu. Ona görə azan vaxtın dəqiqəsi ilə intizarında olurdu və az qalmış Bilala deyərdi ki, dur, azan ver, mən rahatlaşım. Peyğəmbər onunla rahatlaşıb. Çünki ruhu Allaha itaətə hazırdır. Zahirinə baxanda insan namazın elə fikirləşir ki, namaz elə ancaq əyilib durmaq, rükudur, əyildin, səcdədir, başını qoydun yerə, durdun, yenidən qiyam halına gəldin. Zahirində bir əyilib durmaq kimi görsənə bilər insana. Amma batininə baxan başa düşür ki, bu eyni Allahın rəhmətidir. Çünki onunla insan həqiqətə çatır. Namaz insanı həqiqətə aparıb çatdıra bilər. Və
Və bəzən balaca əməl insana böyük nailiyyətlər verir. Bəzən balaca əməl insanı sürətlə aparıb Allaha çatdıra bilir. Bəzən bizim adi baxdığımız şeylər bizim üçün Allah dərgahında çox böyük müvəffəqiyyətlər səbəbinə çevrilə bilir. Hədisdə var, Bəni İsraildə bir nəfər 40 il Allaha ibadət elədi. 40 il Allaha ibadət eləyəndən sonra Allah dərgahına bir qurbanlıq apardı, qurban apardı və o qurbanı da qəbul olmadı. 40 il ibadət eləyəndən sonra Allah dərgahına apardığı qurbanlıq qəbul olmadı. Amma Allahdan narazı olmadı, Allaha şikayət eləmədi, özündən narazı oldu, özünə şikayət elədi. Bu, qəbul olmayanda Allaha dedi ki, ilahi, səndə irad yoxdur. Mənim səndən heç bir narazılığım yoxdur, səndə irad yoxdur. İrad özümdədir ki, 40 ildir mən hədərə ibadət eləmişim. Əgər mən hədərə ibadət eləməsəydim, qurbanlığım qəbul olardı. Qəbul olmayıbsa, problem səndə deyil, problem məndədir. İrad məndədir ki, mən hədərə ibadət eləmişəm bu qədər vaxt. İnsanın balaca əməli böyük nailiyyətlər verə bilir insana. Öz iradəvi verdin Allahın ixtiyarına, öz istəklərvi Allahın istəklərinə fəda eləyə bildin, onda ubudiyyətin içindən, bəndəliyin içindən rububiyyət çıxır. Ubudiyyət bir cövhərdir ki, onun içindən insan rububiyyət məqamına gedib çata bilir. Yəni, bəndəlik elə bir cövhərdir ki, insan Allaha bəndəlik elədikcə yavaş-yavaş rububiyyət məqamı, yəni Allah sifət olmağa başlayır, Allah rənginə boyanmağa başlayır. Artıq ona baxan Allahı xatırlaya bilir, Allahın rənginə çevrilir insan yavaş-yavaş. Və bu da iradəvi gərək Allaha təslim eləyəsən. Allah sifət olur onda insan, Allahın rənginə boyanır onda insan. İnni cailun fil ərzi xəlifə. Allah insana elə böyük bir qiymət qoyub ki, buyurur yer üzündə xəlifə qərar verirəm. İnsan mənim xəlifəmdir. Amma hansı insan? O insan ki, iradəsini Allaha təslim eləyib. O insan ki, istəklərini Allaha təslim eləyib. Bu insan yer üzündə Allah xəlifəsi ola bilər. Allah xəlifəsi olmaq, yəni Allah sifət olmaq. Yəni, Allah rəngində olmaq. Allah xəlifəsi olmağın əvvəli bəndəli ilə başlayır. Allaha təslimiyyətlə başlayır. Ruhun Allaha təslim olması ki, həqiqi bəndəli yordadır. Allahın razı olduğu şeyləri tapıb eləmək həqiqi bəndəli yordadır. Mən ibadətləri öz istəyimə görə seçməyim. Allah məni necə görmək istəyir, harada görmək istəyir, hansı işi görməyimi istəyir. Bax, o işləri öz zövqümüzə görə ibadət təyin eləməyək, öz kefimizə görə, istəyimizə görə ibadəti təyin eləməyək ki, indi ürəyim bunu istəyir, bunu eləyirəm, sabah başqa bir şey istəyir, onu eləyirəm. Allahın məndən istədikləri çox mühümdür ki, insanın bəndəliyi orada üzə çıxır, orada meydana gəlir. Və bu bəndəlik insanda böyüdükcə, insan bu halı özündə yaşadıqca, yavaş-yavaş bu bəndəliyin içindən həmin rububiyyət, Allah sifət olmağa başlayır ki, bax, o rububiyyət məqamına çatanda Allah bu insan üçün buyurur, yer üzündə xəlifə yaratmışam bunu. Allahın yer üzündəki xəlifəsi, Allahın yer üzündəki nümayəndəsi Allah rəngində olmalıdır. Allah rənginə boyanmalıdır. Onun davranışı, onun danışığı, onun hətta sükutu belə Allahı göstərməlidir insanlara. O hətta sükut eləyəndə belə insanlar onun sükutundan başa düşərlər ki, Allah burada sükut eləmək istəyir. Allah burada danışmağı istəyir. Allah bu hərəkəti, bu əxlaqı görmək istəyir. Bu insan Allah nümayəndəsinə çevrilə bilər. Hədisdə var, İmam Sadiq əleyhissalamın vaxtında bir nəfər imama söhbət eləyir, danışır, deyir, bizim məntəqədə bir nəfər var, biz ona təslim ləqəbi qoymuşuq, Kuleybi təslim deyirik ona. İmam deyir, soruşdu ki, təslim niyə deyirsiniz? Necə olub bu ləqəbi alıb? Deyir, dedi ki, bu adam çox bəhs eləyən adamdır. Bu adam belə hər şeydən müzakirə eləyir. Hamı ilə bəhs eləyər. Heç kəsdə də bəhsdə heç kəs buna nəyəsə sübut eləyə bilmir. Kimlə bəhs elədi?
elə öz dediyini deyir, öz dediyindən bunu döndərmək olmur bu adama. Nəyi tutdusa onu buraxmır. Belə bir adamdır. Amma deyir elə ki, mövzu gəlir sizin adınıza çatır. Elə ki, məsələn, bəhs zamanı kimsə desə ki, İmam Sadiq belə deyib, o söz deyilən kimi deyir, əllərin ikisində qaldırar göyə, deyər ki, mən təslim. Mən daha heç nə demirəm. Qutardı mənim sözüm. Deyir, ona görə biz buna təslim ləqəbi qoymuşuq. Söz sizin sözünüzə gəlib çatanda, orada da heç bir söz eləmir. Bütün kəlmələri saxlayır, deyir, mən təslim. Eğer İmam Sadiq belə deyibsə, mən təslim. Mən bu sözə təslimim. İnsan Əhl-i Beytin Allah dostlarının, onlar ki, bizim hidayət vasitələrimizdir. İnsan onlara təslim olmalıdır ki, bəndəliyi eləyə bilsin. İnsan özünü onların ixtiyarına qoymalıdır. İnsan özünü qırağa qoya bilsə ucalacaq. Özü, nə qədər ki, özümü nəzərə alıram, ucalıq mümkün deyil. Ucalığın yolu, başlanğıcı özümü kənara qoymalıdır. Mən özümü kənara qoymalıyam ki, qalxım. Mənə ən böyük maniyə mənim öz məniyyətimdir. Öz məniyyətim qoymur mən ucalım. Din, yəni Allahın istəyini öz istəyimin yerinə qoymaq. Dinin mahiyyəti budur. Ola bilər dinin tərifi başqa şey olsun, lüğəvi mənası başqa şey olsun, amma mahiyyəti, din yəni mahiyyət etibarı ilə Allah istədiklərini gətirib öz istədiklərinin yerinə qoymaq, bu artıq dini yaşamaqdır. İnsan gözü ilə elə istəyir, hara gəldi baxsın. Allah deyir, baxma. Allah məhdudiyyət qoyur, sərhəd qoyur. Gərək təslim olasan, təslim olanda bəndə olursan. Bəndəli ilə öz meylimizlə yaşamaq bir yerə sığmır. Yəni, mən həm öz meylimlə yaşamaq istəyirəm və həm də Allaha bəndə olmaq istəyirəm, bu mümkün deyil. Bəndəli, yəni öz meylimlə uzaqlaşmaq, öz meylimi kənara qoymaq. Bizi nə öz meylimizlə bu dünyaya gətirməyiblər, nə də öz meylimizlə bu dünyadan aparmayacaqlar. Heç kəs öz istəyinlə gəlməyib. Belə deyil ki, kim nəsə soruşublar ki, sən dünyaya getmək istəyirsən, o da deyib, bəli, onda get. Yaxud yaşayır, getməyə hazırlaşanda gəlsinlər, desinlər ki, getmək istəyirsən, desin, bəli, hə, onda bu dünyadan get. Nə ixtiyarımızla gətiriblər, nə də ixtiyarımızla aparacaqlar. Bunun içində, arasında bizə ixtiyar veriblər. Orada da biz gərək ixtiyarımızı Allahın iradəsinə təslim eləyək. Öz istəyimizlə yaşasaq, bəndə ola bilməyəcəyik. Və namazda da Allah bizə bunu hər gün bizə özümüz, öz dilimizlə özümüzə təlqin elətdirir. İyyəkə nə'budu və iyyəkə nəstəin. İlahi, biz sənə ibadət eləyirik. Biz səndən istəyirik. Baxmayaraq ki, namazı qılan tək adam özüdür. Sən tək namaz qılırsan, amma Allaha deyirsən, biz sənə ibadət eləyirik. Demirsən, mən sənə ibadət eləyirəm, ilahi. Çünki bəndəli ilə mən düz gəlmir. O ki, deyirsən, ibadət eləyirik. Yəni, mən bəndəli eləyirəm. Allah deyir, əgər bəndəli eləyirsənsə, o məni götürürdü. Biz sənə bəndəlik eləyirik, biz ibadət eləyirik. İstəmir, mən tək orada özümü görüm, mən kəlməsi ilə danışım. Allahla məniyyət və Allah üz-üzə qoyula bilməz. Allah deyir, mənlə danışırsansa məni ortadan çıxart. Allahla danışırsansa özüvü ortadan çıxart. Düzdür, ibadət eləyirəm sənə, əylirəm sənə, amma mənəm. Mən ibadət eləm. Allah deyir, əyilirsən, orada mən demə, özüvü görmə. İstəmirəm, elə olsun. Peyğəmbərin vaxtında bəzi ərəblər Peyğəmbərə şərtlə iman gətirmək istəyirdilər. Şərtləri də buydu ki, o qulla, kasıbla, Peyğəmbər ki, təbəqələşməni aradan götürmüşdü və Peyğəmbər üçün fərqi yox idi, bu ağadır, bu quldur. Bu puldudur, bu kasıbdır. Bu təbəqələr onun üçün çox mühüm deyildi, ya heç mühüm deyildi. Onlar deyirdilər ki, biz bu şərtlə sənə iman gətirərik, gəlib sənə yanında oturarıq ki,
Onlar ki, əvvəl bizim qulumuz olublar, indi azad olublar, İslamı qəbul ediblər. Biz sənin yanında oturanda, onlar sənin yanında oturmasınlar. Peyğəmbər deyir, sizin belə iman gətirməyiniz mənə lazım deyil. Biz gətirməyin. Əgər bir imanın içində, zahirinə baxsan, bəli, adam iman gətirir. Deyir, mən namaz qılaram. Amma bu şərtlə ki, o məniyyətimə dəyməyin. O içimdəki, o böyütdüyüm, o mən dağı, o yerində dursun, amma gəlim oturum sən. Yəni, Peyğəmbər deyir, o mənə lazım deyil. Heç iman gətirmə. İman sənin içindəki o məni dağıtmaq üçündür. İbadət sənin içindəki o məni dağıtmaq üçündür. Əgər bir ibadət ki, sənin içindəki məniyyəti dağıtmayacaqsa, bəli, o əyilmək və durmaqdır. O ibadət deyil, o bəndəlik deyil. Bəndə hara, Allah qabağında özünü mən görmək hara. Bəndə özünü özür görə bilməz. Ona görə Peyğəmbər olan deyirdi, mənə sizin belə iman gətirməyiniz lazımdır. Camiye Kəbirə ziyarətnaməsində çox böyük, əzəmətli bir cümlə var. Buyurur, Əhl-i Beytin vəsfində buyurur, La yəsbiqunəhu bil qavl və hum bi əmrihi yələmun. Buyurur, siz elə bir bəndələrsiz ki, nə sözdə, nə də əməldə Allahdan qabağa keçməmsiz. Əhl-i Beyti vəsf edir, deyir, siz nə sözünüzlə, nə də əməlinizlə Allahdan qabağa keçməmsiz. Yəni, bir an olsa belə nə fikrində, nə əməlində, nə istəyində, heç birində Allahın istəyindən qabağa addım atmayıblar. Günah harda varsa, Allahdan qabağa keçmək var. İnsan harda günah eləyirsə, demək Allahdan qabağa keçir. İnsanın istəkləri Allahın istəklərini keçir. Yəni, Allah istəyir burada bu işi görməyəsən. Günah nədir? Günah budur ki, mən özüm, mən istəyirəm ki, burada bu işi görüm. Bu istəklər yan-yana qalır. Və mən əgər günah eləyirəmsə, demək mənası budur ki, mənim istəyim, ilahi, sənin istəyindən üstündür. Mən sənin istəyimi yox, öz istəyimi üstün götürürəm. Mənim üçün bu üstündür. Günah əməli şəkildə bunu Allaha deməkdir. Dilimizlə deməsək də. Çünki orada Allah istəyirdi ki, bu işi görməyəsən. Mən istədim bu işi görməyə getdim, elədim. Demək, mənim istəyim Allahın istəyindən önəmlidir mənim üçün. Bu yerdə təbii olaraq insan bəndəliyi yaşaya bilməz. Bəndəlik ləzzətini yaşaya bilməz. Bəli, bu cür olanda insan üçün namaz da əyilib durmaq kimi olacaq, oruc da elə ancaq ac qalmaq kimi olacaq, o ibadətlərin şirinliyi, o ibadətlərin ləzzəti. İmam Səccad əleyhissalam Allaha deyir ki, ilahi, sənin zikrindən başqa nədənsə ləzzət almışamsa, o ləzzətdən tövbə eləyirəm. Söhbət halal ləzzətdən. Məsələn, insan su içir, susuz duyanda su içir, o da ona ləzzət eləyə bilər və bu haram deyil, Allah bunu günah yazmır bizim üçün. Amma imam deyir, sənin zikrində o qədər ləzzət var, şirinliyi var ki, ondan başqa bu aləmdə nəyinsə şirinliyini dadmışamsa, onlardan tövbə eləyirəm, onlardan istiğfar eləyirəm mən. Onları belə istəmirəm. Bu insan o bəndəliyin ləzzətini dadıb. O bilir ki, Allahdan uzaqlıq nə qədər çətindir. Əleyhissalam başa düşür ki, insan cəhənnəmə getsə və Allahdan uzaq olsa, o Allahdan uzaqlıq nə qədər insan üçün çətindir. Ona görə deyir ki, mən cəhənnəmin əzabına dözərəm, amma səndən ayrılığa dözə bilmərəm. Bu insan ki, Allaha yaxınlaşan insan başa düşür Allahdan uzaqlığın əzabı nə qədədir. Allaha yaxınlaşmayan başa düşmür ki, cəhənnəmə dözmək olar, amma Allahdan uzaqlığa dözmək sən demək çətin imiş. Bunu yaşamaq lazımdır, bunu dadmaq lazımdır ki, biləsən, burada bunun mənası nədən ibarətdir. Allah Quran-ı Kərimdə buyurur, Ya eyyuhəlləzinə amənu, la tuqəddimu bəynə yədəyillah və rəsulih, buyurur, ey möminlər, Allahdan və onun peyğəmbərindən qabağa keçməyin. Yaşayışınızda nə Allaha keçməyin, nə də onun peyğəmbərini keçməyin. Bəndəli, yəni Allahın iradəsinə təslim olmaq, Allahın istəyinə təslim olmaq. Bəndə ola biləsən, bu ən böyük məqamdır. Ən ali məqam bəndəli məqamıdır. Ona görə peyğəmbərimizi də biz vəsf eləyəndə, biz peyğəmbərimizi tərifləyəndə və namazın təşəhhüdündə peyğəmbərimizi adını gətirəndə əvvəl
əbdi, sonra rəsuldur. Əbduhu və rəsulu. Əbd olub deyə rəsul ola bilib, nəbi ola bilib, Allahın sevimlisi ola bilib, Həbibullah ola bilib, əbd olub deyə hər şey baş verib. İnsan bəndə ola bilməsə, heç nə Allahdan ala bilməz. Meyracda Peyğəmbərlə Allahın söhbəti var, Allah Peyğəmbərin bir qonaqlıq süfrəsi açıb Peyğəmbər üçün. O xüsusi Peyğəmbərə açılmış bir şeydir. Və Peyğəmbərə deyir ki, mənim Peyğəmbərim, mənim Həbibim. Mənim çox istədiyim, istəyirəm sənə burada bir şərafət verim, istəyirəm sənə bir izzət verim. Allah deyir, bir məqam, elə bir məqama gəlmirsən ki, mən sənə şərafət vermək istəyirəm, mən sənə izzət vermək istəyirəm. Qonağımsan burada mənim, sənin üçün bir sənə layiq, sənə istədiyim bir süfrə açmaq istəyirəm sənin üçün. Gör, insan gör, hara çata bilər. Ki Allah onu təklif eləsin ki, mən sənə qonaqlıq vermək istəyirəm. Allah deyir, məndən bir şey istə. Bir dərəcəyə insan qalxa bilir ki, Allah özü deyir, məndən bir şey istə. Həzrəti Musa ilə bizim Peyğəmbərin fərqlərindən biri budur. Həzrəti Musa özü Allahdan istəyir ki, ilahi, mənim sinəmi genişləndir. O ki, Firavunla görüşə Allah deyir, ged onu dəvət elə. Orada Allahdan bir neçə şey istəyir. Biri də budur. Rəbbi şirəhli sədri, ilahi, mənə şərhi sədr ver, sinəmi geniş elə, böyük elə, taqətim çatsın, o ilə danışa bilim, o yükü götürə bilim. Amma bizim Peyğəmbərə çatanda buyurur, ələm nəşrəh ləkə sədrək. Demir Peyğəmbər, sən istədin ki, ilahi, mənim sinəmi geniş elə, mən də elədim. Deyir, ələm nəşrəh ləkə sədrək. Biz sənin sinəmi geniş elədik. Sən bizdən istəmədin bunu. Biz özümüz istədik sinən geniş olsun. O istəyir, Allah verir. Bu istəməmiş Allah buna verir. Bu insana Allah deyir ki, məndən bir şey istə. Mən sənə bir şey vermək istəyirəm. Sənə bir izzət vermək istəyirəm. Bizim Peyğəmbərə deyir, könlündən nə keçir onu denən mənim Peyğəmbərim. Dedi ilahi, istəyirəm bir dəfə mənə deyəsən ki, ey mənim bəndəm, bunu səndən eşitmək istəyirəm. İstəyirəm biləsən ki, bilim ki, məni bəndə kimi görürsən, yoxsa yox. O, mənim bəndəm kəlməsini sənin özündən eşitmək istəyirəm. Bu, ən ali bir şeydir Peyğəmbəri istəyir Allahdan ki, mənə bir dəfə mənim bəndəm deyərək müraciət elə. Bilim ki, mən sənə bəndəlik eləyə bildim. Mən sənin bəndində oldum. Bu bəndəlik insanın çata biləcəyi ən böyük naliyyətdir. Bu bəndəlik insan həyatının hədəfidir. İnsan yaradılışının məqsədlərindən biridir ki, Allah yaradıb ki, insan bəndəlik eləyəsən Allaha. Və ucalmağın, insanın ucalmasının ən əsas yeri, ən böyük yolu bəndəlik yoludur ki, onun ən böyük maniyyəsi məniyyətdir. Əgər məniyyət olsa, insan bəndəlik eləyə bilməz Allaha. Və əgər bəndəlik eləməsə Allaha, Allahın xəlifəsi ola bilməz yer üzündə. Allahın nümayəndəsi ola bilməz yer üzündə. İlahi nümayəndə Allaha bəndəlik eləyənlər üçündür. Və onun da yolu istəklərdən, arzulardan, meyillərdən, iradədən, bunların hamısından keçib, bunların hamısını Allaha təslim eləməkdəndir. Onlara Allaha təslim eləsə, insan Allah istəyən kimi yaşasa, Allaha bəndəlik eləməyə müvəffəq ola biləcək. Allah bizləri ona kamil şəkildə bəndəlik eləmək tövfiqatını bizlərə əta eləsin. İnşallah ilahi pərvərdigara sənə ant verirəm izzəti və əzəməti və sənə ant verirəm Peyğəmbər və onun əhli beytinə xatir İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi gözlərimizi İmam Zaman ağaya baxmaqla nurani qərar ver. İlahi günahlarımızın üstündən qələmi əff etək. İlahi, bizim axır aqibətimizi xeyirli qərar ver. Bizdən iltiması dua istəyənlərin dualarını qəbul elə. İlahi, xəstələrimizə şəfa inayət elə. İlahi, vətənimizi, millətimizi, yerin göyün bəlasından hifz elə. Bu vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi, şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. İlahi, İslama xidmət eləyənləri müvəffəq elə. İslama xidmət eləmək üçün bizlərə tövfiq inayət elə. İlahi, dünya və ahirət bizləri Qurandan və əhl-i beytdən ayrı salma.
İlahi pərvərdigara öz nurundan bizlərə heybət əta elə. İlahi izzətun xatirinə izzətimizi əlimizdən alma. İlahi övladı olmayanlara əməli salih övladlar nəsib elə. İlahi pərvərdigara elədiyimiz dualara İmam Zaman ağamızı aminçi qərar ver və İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver. Vəssalamu aleykum və rəhmətullah.